Biz bugünü çox gözlədik. Müzəffər ordumuz öz rəşadəti, mərdliyi, birliyi ilə düşmənə qalib gəldi. Qarabağımız indi azaddır. Qarabağ bizimdir. İndi ərazi bütövlüyümüz tamdır. Bu birliyimiz sarsılmazdır. Saliton şirkəti olaraq qələbə sevincini bizə yaşadan ordumuza və Ali Baş Komandanımıza təşəkkür edirik. Canından keçən şəhidlərimizin ruhu qarşısında baş əyirik. Sevinciniz daim olsun, əziz xalqımız. Qələbəmiz mübarək.